Hükümet için şehitti, cemaat için şehitti. En çok balamdı. O balam da kalacak. O değişilendir. Onun statüsü değişilmeyecek. Azer Seydov oğul Ələddinlə qürur duyur. Çünkü onun evinin, ocağının, yuvasının tək oğlu Ələddin qəhrəmandır. Ələddin Seydov xeyir və şər mübarizəsində, yəni 2-ci Qarabağ müharibəsində qəhrəmancasına şəhid olub. Vətənə bağlılığı bir başqa idi şəhidimizin. O bu sevgisini içində böyüdürdü və zamanı gəlincə də könüllü döyüşə gedərək vətənə olan sevgisini, bağlılığını döyüşdə vuruşan qardaşları ilə birgə göstərdi və son nəfəsinə kimi vuruşdu. Bir söz deyim, zəng elədim, mənə Uçaskov zəng elədi ki, oğlumu çağırıblar, o gələsi de bayıqamata soruç. Zəng elədim, işinə gələtdim, belə-belə, sən gəl evə otur, mən baxım neyim ki, ola bilər də, nəsə eləyə bilim, dedi, yox, heç nə eləmirsən, mən gedirəm. Ay elətdim, bir gözlədi, yox, gözləmə söhbəti yoxdur. Bu, deyim ki, can atırdı, yox, amma özünə sıxışmırdır ki, mən nəsə bir zəngini, bir hərəkət edeyim. Onu qoymadı eləməyə. Ha, evə gəldi, bir tikə çölə izdirdik, dedi, gedək. Dedi, biraz gözlədi, yox, gedək. 29-u getdi. Vaykamatdan deməklə, bəli. Müharibə 27-si başladı, 29-u çağırdılar, qismən səhə. Ayın 3-ü də rəhmətə getdi. Həmişə mənim ürəyimdədir bu uşaq, həmişə əskərlikdə də olanda həmişə narahat idim, ərətdim. Heç kimlə dalaşma, heç kimlə söz demə, yox, həmişə. Deyirdi ki, hamına yaxşıdır, dostları da əskərdir, deyil, uşaq nalsız. Pay göndərirdim, hamısı paylıydı hamıya ki, hamı orada hissin içini. Dedim, nə lazımdır, deyil, mən göndərərəm, bir böyle şey olmaz. Hamısı narahat idi, hamı dərdin çəkirdi. Mama, necəsən, nə var, nə yox? Uşaq necədir, balaca? Biz yaxşıyıq, sən necə? Hamısı yaxşıdır, hamısı yaxşıdır. Heç vaxt demirdi ki, pisdir. Heç vaxt. Soyuqdur, şeydir, yox, istidir bura. Heç vaxt. Ələddin indi hər kəsin qəlbində, hafizəsində yaşayır. Amma ən dərin xatirələrini yaxın dostlarına buraxdı. Onun yoxluğunu hələ də həzm edə bilməyən doğma dostlarına. Hansı ki, bu dostları indi onunla fəxr edir. Düzdür. Heç kim onlar üçün Ələddin ola bilməsə də, lakin Ələddinin valideynlərinin indi milyonlarca azərbaycanlı oğlu, qızı var. Həmişə, yəni, atasının, anasının qayğısına qalmaq birinci problem. Birinci, yəni, özünə düşən öhdəlik bu idi. Yəni, hər bir şeyi, yəni, əlləşib vuruşurdu ki, hər şeyi öz eləsin. Bacıya, bacının toyuna, özünə, valideynlərinə hər şeyə çalışırdı ki, yəni özü can atırdı ki, yəni heç kimə də yəni belə pis olmasın boyun əyməzdi. Yəni həqiqətən də elə bir qardaş idi ki, elə bir dost idi ki, yəni hamımızın qəlbində bir bəlkə də bir hər şey yəni zəbt eləmişdi. Yəni nə qədər danışsam onunla, nə qədər danışsam gəndə bəs eləməz. Çünki kimsə ola bilər 2 ildir, 3 ildir, 5 ildir mən amma onunla gəndirəm. Bizim ayrılığımız o xidmətdə olanda olub. Şey. Yəni öz doğma qardaşımdan onu ayırmırdım. Yəni hər bir söhbətdə yəni köməyimizə çatıb, dağdımıza çatıb, xeyrimizdə, şərimizdə həmişə yanımızda olub. Yəni zəng elədiyimiz birinci insan Ələddin olub. Yəni çox kömək olub bizə. Yəni, həqiqətən də qardaş olub bizə. Yəni biz qardaşımızı itirmişik. Axırıncə və ayın 30-u idi. Görüşüb gedəndə bir dənə söz dedi, o da əslində qardaşıma dedi onu, valideynlərinin nömrəsini verdi. Dedi, valideynlərimlə müqayət olun. Yəni, dediyi söz, yəni, bir kəlmə onu dedi ki, valideynlərimlə müqayət olun. Bacardığımız qədər, yəni, neçə il ömrümüz varsa, hər gün gəlib getməyə hazırıq bu evə. Çünki Ələddin hər gün gəlib gedirdi bu evə.
İndi Ələddin hər kəsin dostu, qardaşı və qəhrəmanıdır. Bugün bütün Azərbaycan Ələddin kimi bütün qəhrəman şəhidləri ilə qürur duyur və xatirəsini ehtiramla anır. Çünki bu qəhrəmanlar indi ana dedikləri vətənin qoynunda uyuyur. Çünki bu qəhrəmanlar yeni tarix yazdı.